Bu ölkədə deyilmə, başqa bir yerə girişmək istədim. Adım Emin Əliyev, 17 yaşım var. Əslində balacalıqdan məndə yaranır bu. Balacalıqdan filmlərə falan baxırdım. Evdə də öz-özümə rollara girirdim. Daha sonra əsgər filmlərinə falan baxırdım da. Öz-özümə rollara girdim ki, mən də oradakı əsgərəm falan. Sonra böyüdüm. Azərbaycanda da yox idi belə gedə biləcəyim bir yer, güvənə biləcəyim bir yer. Bura qarşıma çıxdı və dedim ki, gedim aktyor olum da yoxlayım. Baxanda buranın atmosferi falan çox qəşəng idi, yaxşı idi. Kollektivi olsun, müəllimləri olsun. O birisilərdə çox ciddiyyət görürdüm. Ona görə yəni buranı sevdim. Bura heç mənə yaxşı bir hiss verdi, yaxşı bir vibe verdi deyilərək. Bax elə bir şey oldu. Ona görə bura gəldim, buranı seçdim. Birinci dəfə bura gələndə, girəndə bura özümü biraz qəribə hiss edirdim ki, mən hara düşmüşəm. Çünki mən əvvəllər sosiallaşan biri deyildim. İnsanların içinə falan çıxmırdım. Amma belə Instadan gördüyüm şeylərə görə, yəni özünü doğruldur, yaxşı bir yerdir yəni. İlk gələndə bu ölkədə deyilmə, başqa bir yerə girişmək istədim. Çox qəribə bir hiss idi. Girdim bura, ətrafa baxdım. Hələ uşaqlar da hazırlaşırdılar. Deyəsən tamaşaya hazırlaşırdılar. Ora baxdım, dedim ayda, bura çox qəşəng bir yerdir, yəni xoşuma gəldi. Dedim mən bura gəlmək istəyirəm yəni. 3 ay boyunca özümdə bayağı dəyişiklik də hiss elədim. İnsan dəyişdirirdi oradan da. İlk dəfə burada eşitdim ki, yəni C deyil də, yəni C-dir. İmtahan günü gəldim. Heç həyəcan yox idi. Amma birdən-birə içimdə bir həyəcan oldu ki, ayda indi sən səhnəyə çıxarsan, pərdə açılacaq, səni görəcəklər, sənə baxacaqlar. Sonra dedim ki, əslində öz güvənli olmalısan da, özünə güvənməlisən, o səhnə sənindir. Sən nə etsən də orada olmalısan. Pərdə birinci dəfə açıldı. 2-3 dəqiqə sonra axışında davam elədi hər şey. Mən balaca vaxtda deyirdim ki, aktyorluq asandır, yəni gedirsən, hansısa bir rol verirlər, rolu geyinirsən falan, sonra bitir də, yəni sən o rolda olursan. Amma göründüyü qədər asan deyil. Sənin diksiyan olmalıdır, danışıq qabiliyyətin olmalıdır, plastika tələb eləyir, aktyorluq özü. Çöldən göründüyü kimi asan bir iş deyil. Amma əyləncəlidir, maraqlıdır. Ancaq evdə olurdum, kompüter oynayırdım, sosiallaşmırdım insanlarla falan. Sevmirdim. 3 ay sonra özümdə daha bir açılış hiss etdim. Daha rahat idim. Komplekslərim, məsələn, məndə saç kompleksi var idi. Bura gələndən sonra çox da önəmsəmədim. Ya da görünüş kompleksi var idi, məsələn. Maska falan taxıb gəlirdim, nə vaxt olur ki. Amma indi məsələn o yoxdur. Rahatlaşıram, insanlarla danışa bilirəm. Əvvəl yox idi. Çölə də çıxmaq istəmirdim, nə yəni. Bura gələndən sonra dəyişdi amma. Məqsədlərinizdə gedin, addım atın, geri durmayın ya da düşünməyin ki, bəlkə olmadı. Çünki mən elə bir şey düşünmədim, dedim gedəcəm, yoxlayacağam, yoxlayın. Olmasa belə bir təcrübə olacaq sizə. Ona görə də yoxlayın, olacaqsa olacaq və arzunuza tərəf gedəcəksiniz.